Məktəb kitabxanasına xoş gəldiniz. Hoş geldin. İlk öncə onu deyim ki, buradakı kitablar çoxluğu sizi qorxutmasın. Məktəb kitabxanası yalnız kitab oxumaq üçün yer deyil. Məktəb kitabxanası uşaqların bir neçə dəqiqəlik də olsa ətraf aləmdən ayrılıb, nağıl qəhrəmanlarının dünyalarına səyahət etmək üçün yerdir. Biz istəyirik ki, uşaqlar ətraf aləmdən ayrılıb, yazıçıların yazdığı əsərlərin, qəhrəmanların dünyasına ensinlər. Və onlar düşünsünlər ki, bu kitabda bu qəhrəman nə etmək istəyir və bizə hansı mesajı verir? Əgər dəcəl oğlandırsa, təbii ki, bizə nə deyəcək? Mən dəcəllik etdim. Nə oldu? Mən dəcəllik etdim. Bu səhvləri etdim. Siz etməyin. Hər kitab bizə bir örnəkdir. Hər kitab bizə bir mesaj verir ki, baxın, bəzi kitablar var ki, deyir ki, məsələn, mən oxumadım, tənbəl oldum, getdim bütün günü dəcəllik etdim, oxumadım və sonunda mən nə oldum? Heç nəyə nail olmadım. Və həmin kitabı oxuyan şagird anlayır ki, bax, əgər mən bu tənbəl şagirdin yerinə olsam, məni də bu aqibət gözləyir, düzdür? Və bizə mesaj verir ki, siz belə